Bakının nəvəsi zincirlərindən olan Dənizkənarı Milli Park paytaxtın tarixi və müasir simasını təşkil edən xüsusi təbii kompleksdir. Dövlətimizin başçısının Dənizkənarı Milli Parkın dövlət bayrağı meydanına qədər uzadılması ilə bağlı tapşırıqları əsasında şəhərimizin sahil boyuna xüsusi yaraşıq verən və ümumi sahəsi 20 hektar, uzunluğu 1,8 kilometr olan yeni bulvar tikilib. Bu ilin martın 10-da yeni bulvar hissəsində müasir atraksiyon panoramının açılışı olub. Diametri 60 metr olan bu atraksiyonla şəhərin hər yerini görmək mümkündür. Panoramda hər birində 8 nəfərlik yer olmaqla 30 kabinə var. Dəniz kənarı bulvar idarəsinin rəis müavinə Nazim Məcidovun sözlərinə görə yeni panoramın köhnə panoramdan bir sıra üstün cəhətləri var. Belə bir karusel buna oxşar. Amma çox kiçik bir ölçüdə bulvarın köhnə hissəsində var idi. Bu karusel bu günləri dünyanın ən yeni texnologiyalarından hazırlanmış və dünyanın ən aparıcı şirkəti tərəfindən quraşdırılmış bir yeni karuseldir ki, ölçülərinə görə də Avropanın birinci onluğuna daxil olan karusellərdəndir. Burada həm yayda kondisioner işləyib sərinlədir, həm qışda isti vurur. Bundan əlavə qapılar germetikdir. Onu heç bir sərnişin nə açıb nə bağlaya bilməz. Bunlar hamısı avtomatik idarə olunur. 2008-ci ildən köhnə karusellərin yeniləri ilə əvəzlənməsi prosesinin davam etdiyini bildirən rəis müavini ilin sonuna qədər bulvara yeni karusellərin gətiriləcəyini açıqlayıb. Bu barədə biz işlər aparırıq və gözlənilir ki, ilin sonuna qədər iki yeni karusel də gətirilə bilər. Amma onların nə formada olmağı, necə işləməkləri haqqında həmin karusellər gətirilən sonra mən ətraflı məlumat verəcəyim. 2015-ci il ilk Avropa oyunları ilə bağlı Dənizkənarı bulvarda bir sıra yeniliklər tətbiq ediləcək. O oyunlara qədər nəzərdə tutulub ki, bulvar hər iki istiqamətdə daha 5 kilometrdən artıq ərazi uzadılmalıdır. Bunun bir hissəsi Dəniz Vağzalından Nobel Prospekti istiqamətində, digər hissəsi Bayraq Meydanından 20-ci dairə istiqamətində. Orada da sürətlə işlər gedir və şəhər sakinlərini həmin ərazidə də yeni-yeni tikililər, maraqlı istirahət yerləri, İdman sarayları, mədəniyyət ocaqları və s. insanların istifadəsinə veriləcək. Velosiped xəttinin Dəniz Vağzalından Nobel Prospektinə qədər olan hissəsində də olması gözlənilir. Nazim Məcidov deyib ki, bulvar ərazisi genişlənəndən sonra dəniz gəzintisi marşrutu genişləndiriləcək. İndi gəmilər ancaq Dövlət Bayrağı Meydanı və Kristal Hall'un ətrafında fırlanırsa, bulvar genişlənəndən sonra bütün bulvarı əhatə edən marşrut istifadəyə veriləcək. Qeyd edək ki, hazırda Dənizkənarı bulvarın ərazisi 6 kilometrdən artıqdır. Bulvar hər iki istiqamətə genişləndikdən sonra bulvarın uzunluğu ümumilikdə 15 kilometr olacaq. Xanım Ağayeva, Zaur Musayev, Elmin Laçınov, Azərtac.